Söhbətimizin davamında biz anons etmişdik yeni yaradılan Asan İnnovativ İnkişaf Mərkəzinin əhəmiyyəti və ümumiyyətlə bu mərkəz nə vəd edir, bizə bu barədə söhbət edəcəyik. Zibeydə xanım Bayramova, Asan İnnovativ İnkişaf Mərkəzinin rəhbəri. Xoş gördük. Zibeydə xanım, xoş gəldiniz. Sabahınız xeyir olsun. Necəsiz? Həmişə siz gələsiniz. Çox sağ olun, təşəkkürlər. Zəhmət olmasa bizə danışın, əvvəla Asan İnnovativ İnkişaf Mərkəzi nədir? Bu mərkəzin funksiyası nədən ibarətdir? Bu barədə və sonra isə digər suallarımız var. Çox suallarımız var. Məqsəd nədir yaradılmasında mərkəzin? Bu barədə də bizə məlumat verin. Asan İnnovativ İnkişaf Mərkəzi Asanın bir akademiyasıdır. İndiyənə qədər Asanın gəldiyi müəyyən bir yol var, bilirsiniz artıq 10 ilə yaxındır ki, Asan xidmət sahəsində və yaxud da ki, onun alt qurumları IT sahəsində, proqramlaşdırma sahəsində ixtisaslaşıblar. Və biz daxildə müəyyən təlimlər keçirdik əməkdaşlarımız üçün və yaxud da ki, tərəfdaşlarımız üçün və artıq qərara gəldik ki, 10 ilə yaxın bir müddət, kifayət qədər müddətdir ki, biz artıq öz təcrübəmizi paylaşmağa başlayaq. Bu səbəbdən bütün o təlim mənbələrini yığdıq bir yerə və belə bir mərkəz yaratdıq, Asan İnnovativ İnkişaf Mərkəzi. Məqsədimiz ölkədə fiziki və hüquqi şəxslərin fəaliyyətini dəstəkləməkdir. Xidmət sahəsində, xidmət alan və xidmət verən arasında olan münasibətlərin daha keyfiyyətli bir mərhələyə, yeni mərhələyə gəlməsinə müxtəlif innovativ həllər verməyi düşünürük, təlimlər verməyi düşünürük, coaching seansları verməyi düşünürük, psixoloji diagnostika aparmağı düşünürük ki, bunların hamısını müəyyən bir müddət ərzində artıq eləmişik. Sadəcə olaraq bir dam altında etməyə artıq 30 sentyabrdan başlamışıq. Kimlərdir onlar əsasən, həmin o fərdi sahibkarlar, hüquqi şəxslər, kimlərdir, hansı işlə məşğul olanlardır ki, sizə qoşulurlar? Və təbii ki, bunun ən üstün cəhətlərindən biri odur ki, həmin o insanlar bir-birini tanımağa başlayırlar artıq. Yəni, bəlkə də biznes inkişafına falan gətirib çıxaracaq. Zəhmət olsa bu barədə danışardınız. Bayaq dediyim o təcrübə asana gəldi. O fərdi sahibkarlar, hüquqi şəxslər kimlərdir onlar, kimlər müraciət edirlər? Bayaq dediyim o təcrübəyə gəlməyində Asanın tərəfdaşları olub. Ən böyük tərəfdaşımız, ən böyük ilham verən mənbəyimiz bizim vətəndaşımızdır təbii ki. Çünki vətəndaş gəlir, biz ona xidmət göstərmək üçün çalışırıq. Bunlar fərdi şəxslərdir. Onlar üçün ayrıca təlimlər nəzərdə tutulub. Bizim saytımız var, aim.az saytı. Orada da tanış ola bilərsiniz təlimlərin siyasından. Var bizim tərəfdaşlarımız, bunlar dövlət qurumlarıdır. Hansı ki, onlarda müəyyən hissəsi artıq Asanda yerləşir, öz xidmətlərini göstərirlər. Var bizim müxtəlif layihələrdə bir yerdə çalışdığımız özəl qurumlardır. Hansı ki, onlarla həm ictimai layihələr eləmişik, sosial əhəmiyyətli layihələr eləmişik, həm də ki, kommersiya layihələr eləmişik də. Bu hansı sahələrə aiddir? Ən əsas müştərilərlə işləyən, xidmət sahəsində vətəndaşlarla işləyən müəssisələrdir. Hansı ki, həm telefonda, həm də ki, üzbəyüz xidmət göstərirlər. IT sahəsində xidmət göstərənlərdir. Çünki bilirsiniz, yəni Asan tərkibində alt qurumlardan biri də EGOV-dur, Elektron Hökumətin İnkişafı Mərkəzi və oranın IT mütəxəssisləri, oranın təlimçiləri bizdə təlim verəcəklər. Daha sonra biz artıq başlamışıq vendorlarla işləməyə, yəni təchizatçılarla, çünki 30-undan bəri biz çox maraqlı bir mənzərə ilə qarşılaşdıq. Bizim saytımızda müəyyən təlim siyahları var, hansı ki, onlar biznes təlimləri, fərdi inkişaf, vaizi təlimlərinə aiddir. Amma görürük ki, sifarişlər gələndə bu sifarişlər başqa yöndə də olur. Yəni, həmən o siyahıda olmayanlardan olur. Siyahını artırmağa başlamışsınız necə deyək? Bəli, siyahını. O da necə artırdıq? Biz artıq bu mərhələyə hazırlıqlıydıq, belə deyək, müəyyən qədər təchizatçılarla müqavilə imzalamışdıq ki, biz gələn sifarişləri, hansı ki tərəfdaşlarımız vasitəsinə gəlir, biz ötürürük həmən o təchizatçılara. Təbii ki, təchizatçıların da müəyyən bir mərhələdən keçməsi lazımdır. Çünki Asana müraciət eləyənlər, belə deyək, etibarlı bir
mənbə olaraq müraciət edirlər. Biz də bu təhcizatçıları müəyyən bir mərhələlərdən keçirik, danışıqlar aparırıq. Təlimlərin keyfiyyətinə tam əmin olduqdan sonra artıq belə deyək də onu müştərilərimizə oraya ötürürük. Yeni işə başlayanlar da güman ki, sizə müraciət edirlər, düzdürmü? Bəli. Hansısa yenilikləri öyrənmək üçün ümumiyyətlə bazarda nələr dönür, nə yeniliklər var, bu haqda da yəqin ki, müraciət edib öyrənənlər çoxdur. Bəli, yəni bu təlimlərdə belə deyək də həm yeni komanda yığanlar müraciət edirlər, həm də ki, artıq mövcud komandası olan sadəcə məmnuniyyəti artırmaq istəyən insanlar bəli, müraciət edirlər. İndi izləyən tamaşaçılar arasında ola bilər ki, kimsə təlimlərinizə qoşulmaq arzusu yarandı, onda gəlmək istəyir, qoşulmaq istəyir. Təlimlərinizdə iştirak eləmək üçün nə etmək lazımdır, necə qoşulmaq lazımdır, bu barədə məlumat xahiş edək sizdən. Sayt üzərindən müraciət eləyə bilərlər. Biz saytda çalışmışıq ki, mümkün qədər istifadəçinin dostu olaq. Hər bir təlimin sonunda bütün məlumatları tanış olandan sonra orada müraciət düyməsi var. Müraciət etdə sıxdıqdan sonra məlumatlarını qoyulur, biz onlara əlaqə saxlayırıq. Daha sonra sosial şəbəkələrdən əlaqə saxlaya bilərlər, saytda əlaqə nömrələr var, əlaqə saxlaya bilərlər. Onda saytı bir də xatırladı. Sosial şəbəkələrdən necə tapa bilərlər, məsələn, onu da deyin. Sosial şəbəkələrdən həm Facebook, həm Instagram, həm LinkedIn üzərindən Asan İnovativ İnkişaf Mərkəzi ilə olduğu kimi yazılır bəli. Sayt isə aim.az saytıdır. Müraciət eləyə bilərlər. Biz nəyə görə tam özümüz zəhm vururuq onları? Çünki birisi təlim tələbatı belə bir məsələdir ki, daha çox peşəkar şəxslə söhbətdən sonra daha böyük imkanlar yaranır. Məsələn, bizim verdiyimiz suallar, çünki bizim mütəxəssislərimiz həm də coachdurlar. Yəni, coaching birisi sual vermə üzrə mütəxəssislərdir. Elə söhbət əsnasında elə suallar yaranır ki, insan başa düşür ki, mənə bu təlim yox, daha çox digər təlim lazımdır. Artıq müəyyən eləyir özü üçün ki, hansı təlimə qoşulmalıdır. Yeni gəlmişkən, bax, bu təlimlərdən danışdınız. Təlimlər nə cür keçirilir? Yəni, hansı istiqamətdə keçirilir? Həmin o yığdığınız insanların marağına səbəb olmaq üçün hansı koçlardan istifadə edirsiniz əsasən? Yəni, kimlər yox, hansı yöndə, hansı mövzuda danışılanız koçlarla söhbət gelir? İlk növbədə gəlində, bayaq dediyim kimi, biz müəyyən bir yoxlanış aparırıq. Yoxlanış aparırsınız? Bəli. Özləri də yoxlanış apara bilirlər. Məsəl üçün, bizim saytda testlər var. O testlərdən keçmək olar? O testlərdən keçmək olar, tam klaviatur arxasında, rahat, heç kəsin görmədiyi tərzdə. Sizin üçün də rahat olur ki, prinsip etibələ o insanları artıq tanımağa başlayırsınız. Bəli, tanımağa başlayırıq, müəyyən bir analiz, müəyyən bir baxış formalaşır. Həmən insanlar, bizim istifadəçilərimiz sayta girib testdən keçə bilərlər. Testdən keçdikdən sonra öz nəticələrinə uyğun bir tövsiyələr ala bilərlər. Bunlar tamamilə ödənişsizdir və daha sonra isə bir təlim təklifi olunur. Məsələn, stresə qarşı həssaslıq testi var və o test imkan verir ki, siz nəinki stresə qarşı həssaslıq dərəcənizi, həmçinin hansı stres faktora görə məhz bu stresi yaşadığınızı göstərir və buna uyğun olaraq da tövsiyələr göstərir. Eyni məqamı biz təlimlərimizdə deyilir. İlk növbədə yoxlanış olduqdan sonra ona uyğun tərzdə təlimlər veririk. Həm fərdi şəxslər üçün, həm də korporativ müraciət eləyənlər üçün. Olur ki, insan gəlsin təlimdə iştirak eləməyə, siz yoxluyursunuz və deyirsiniz ki, ehtiyac yoxdur. Elə bir hal olur, yoxsa elə bir şey mümkün deyil? Bəli, elə bir hal olur və müəyyən bir məsələ vardır ki, koçla 30-40 dəqiqəlik seansdan sonra bu məsələ artıq həll oluna bilər və insanın 6 saat, 5 saat təlimdə iştirakına ehtiyacı yoxdur. Eyni hal korporativlərdə də olur. Məsələn, müraciət edirlər ki, bizim belə bir xidmətimiz var, korporativ psixoloji diaqnostika. Mərkəzlərə banklar, sığorta şirkətləri filan müraciət edirlər ki, bizim mərkəzdə müəyyən bir problem var, gəlin, baxın, görün, hansı təlimlər keçə bilərsiniz. Biz gəlirik, yoxluyuruq, testlərdən tutmuş kamera yazılarına qədər izləyirik. Görün, ümumiyyətlə, məsələn, burada bu təlim ümumiyyətlə ehtiyacı yoxdur. Amma nə ehtiyac var? Məsələn, ya rəhbərin, ya da hansısa bir şəxsin coachingdən keçməsinə ehtiyac var, psixoloqla söhbətinə ehtiyac var və bu müəyyən müddətdən sonra isə bu məsələ həll olunur. Çox güman ki, Zibeydə xanım, siz Asan İnnovativ İnkişaf Mərkəzi olaraq iş prosesində artıq yeni ideyalar da gəlir sizə ki, filan şey də eləmək olar əslində. Varmı belə ideyalar və gələcəkdə biz onları görəcəyik?
video təlimləri biz genişləndirməyi düşünürük. Aha. Bəli, çünki xüsusilə pandemiya vaxtı, pandemiya dövründə bir onlayn təlimlə biz artıq bunu video mərhələsinə çatdırırıq. Çünki müraciətlər olur ki, rayonlardan əsasən, yəni gəlmək o qədər rahat olmur və yaxud da ki, onlayn təlimə qoşulduqda internet məsələsində problem olur. Video təlimin baxdıqdan sonra, yəni insanlar həm maşında bunu izləyə bilərlər, yəni bir dəfə ödəniş edəndən sonra müəyyən bir paketlər əldə edirlər. Maşında, evdə, ailəvi izləyə bilərlər, bir neçə dəfə izləyə bilərlər. Təlimin əvvəlində və sonunda testləri edə bilərlər. Unutduqlarını yenidən təkrarlayacaq. Bu Learning Management System, LMS sistemi, biz düşünürük ki, artıq informasiya təhlükəsizliyi təlimləri, penetration testing təlimlər, artıq IT təlimlərini də bu səviyyə çatdırır. Zibeydə xanım, işiniz asan olsun. Dərin təşəkkürlər. Asan İnnovativ İnkişaf Mərkəzinin əhəmiyyəti barədə danışdıq. Ümumiyyətlə, məqsəd və gələcək işləri barədə Zibeydə Bayramova, Asan İnnovativ İnkişaf Mərkəzindən rəhbəri bizim qonağımız idi. Uğur olsun sizə, Zibeydə xanım, işləriniz çox təşəkkür edirəm. Sizə də maraqlı oldu bu layihə. Bəlkə kimsə qoşulmaq istəyəcək bu söhbətdən sonra təlimlərə, əgər elə bir ehtiyac varsa. Sosial şəbəkədə, Facebookda daxil olursunuz, elə Asan İnnovativ İnkişaf yazırsınız, mərkəzi yazırsınız, qarşınıza çıxır. Çox maraqlı söhbətlər və maraqlı layihələr mövcuddur ki, mütləq baxın.